yalan eləyəcəm. Şey, nə dalaşmısan? Görək anam mənə görə yalan danışacaq yoxsa yox. Hə, Ana, İbo sən yığsa Əsmər yanımdadır, yaxşı. Dalaşmışıq, danışmıram ondan. Niyə? Sən elə denə mən evə gələndə axşam danışarıq, yaxşı? Söndürəm indi. Şey, nə dalaşmısan? İndi danışarıq da, sən denən ki bir dənə Əsmər yanımdadır. Söndürəm, sağ ol. Axşam danışarıq. Mən yalan deyənmərəm bacı. Ana, bir dənə denən, mən sənə axşam deyəcəm də niyəsini. Getdim aynen tələsirəm, mənim də işim var, sağ ol. Göstər. Yox. Alo. Alo, salam Sadət bibi, necəsiz? Sağ ol, sən nətərsən? Yaxşı, az çox sağ ol. Sadət bibi, Əsmərə yığıram, açmır bayaqdan. Yanınızdadır bir dənə telefon verəsiz də zəhmət olmasa. Nə olub, niyə açmır ki? Biraz atışdıq yüngülvari. İndi yazıram WhatsApp-da cavab vermir, yığıram, açmır. Yəni hirsi soğuyan sonra açacaq da. Bir dənə telefon verə bilərsiniz, mən ona deyim. İki kəlmə sözüm var ona. O Əsmər incə mənə zəng eləmişdi. Mənə dedi, yalan deyə. Mən dedim, mən yalan deyənmərəm. Dedi, amma dedi. Əla, əla. Ay ana, oyun oynayırdıq, nə olardı ki desəydin? Hemen sattın lan beni burada. Siz onu dalaşmalısınız ki. Ya, Ana, ya. dalaşmamışım, nə olardı ki tərəfimi tutardın? Gördün? Dedim, mən yalan deyə bilməyəcəm. Yaxşı, ay ana, sağ ol, neysə. İndi görən mənim anam mənə görə yalan danışacaq yoxsa yox? Məncə danışacaq. Heyi, Nə bilim. kəsin ya. Ay mama, Bacım, şeydir, Əsmər səni yıxsa deyərsən evdədir də, yəni yanındayıq. Yaxşı, işim var mənim əlimdə, danışam mən bununla. Yaxşı, Davay. öldürəcəm səni. Niyə ki? Nə bilim, nə var sən orada? Ha, heç nə, prosta yıxsa deyərsən ki, yəni işim var da, yəni evdədir. Davay. Ya. Alo. Alo, Günay xala, mənəm Əsmər. Buyur, salam qızım. Nətərsiniz? Sağ ol qıdası, sağ ol. Sən nətərsən? Yaxşıyam, çox sağ olun. İbo mənə demişdi evə gedəcəm, evdədir, biz biraz dalaşmışıq, telefon verə bilərsiniz ona. Yox, indi mən dərsdəyim. O da həyata düşdü deyəsən idman eləməyə. İnandım inan tamam. Balkondan çağıra bilərsiniz, zəhmət olmasa. Balkondan çağırım, Aha. balkondan çağıramayacağam. Görünmür oradan. Bir dənə görüm, görürəmsə çağırım da. Deyəsən siqareti qurtardı, düşdü, dedi biraz idman eləyəcəm. Nə olubdu ki? Hə, bir dənə danışmaq istəyirdim, biz pis dalaşmışıq. Çox naxaq, niyə? Nə olmuşdu? Göz dəydi. Oğlumuz elədi. Hə, heç nə olmaz, keçib gedər. Qoy biraz soyusun, danışarsınız axşam. Bir dənə baxın da balkondan İdman gözləyirəm. eləyir, belə gələnməyəcəkdi. Məni görmür çünki üzü o Görmür. tərəfə. Mama halaldır, qəşəng akrobat Günay xala, bunu unutmadım Günay xala. Unutmadım. Yalan danışdınız. Yazıklar olsun. Söyleyecek başka hiçbir kelimem yok. Səni sifət eləmə. Günay xala, bunu unutmayacağım. Sən indi məndən bir şey istəyərsən. Bəyaz indi, evi yox. Heç evi Çox yox. qəşəng, halal Mən pop, qəşəng kimi yalan pakovat elədi. danışmayan, yalan danışmayan. Öpürəm mama əllərindən. Bu da svoloç, yəni, bəyaz indi borc olsun. Sağ olun. İndi günlərim var məndən bir şey. Səhərdən o da telefonu qoyandan sonra söyürəm. Niyə sözsən ha? Bu da eşidir. Dayan indi. Dayan indi gələrsən evə. Yaxşı, Evi yox. yaxşı. Bay bay, bay Sağ bay. olun. Heç nə, bunu da anladıq ki, qaynana yalan danışarmış.